Tez elə, tez elə, çatmayasan samolyota. Ay kürəkən, dəqiq istirahətə göndərirsən məni. Vey, ay, valar ki, tanımırsan sən kürəkəni. Bütün yorğunçuluğun çıxacaq, sağ ol deyəsən, mənə. Elə tanıdığıma görə soruşuram da, samolyot dəqiq Antalya uçur. Yerin, tez ol. Çatmayasan, bütün sürprizim məhv olacaq. Çatmadım hə? Narahat olma, nətər lazımdır yola saldım. Onu görüm, son mənzilinə yola saldım. Hələ belə, böyük sürpriz eləməmişdim mən qaynanama. Hə, bilirəm sənin sürprizlərini. Az qalı hər dəfəsində anamı Əzrailə qovuşdurur. Az, niyə elə deyirsən, az? Anana ikilə də xeyri yoxdur, inə anacım siz elə. O günlərdə onu piknikə aparmamışdım mən, yadımdan çıxıb. Piknik hə? Piknik adından anamı aparıb meşədə tək qoyub gəlmişdi, nə? Yazı arvad, ayının qorxusundan bir həftə ağacda qalmışdı. Tələsmə indi, görərsən, anan göydə master class göstərəcək. Nə? Sən mənim anamı Antalya adına paşda tullanmağa gətirmişsən, nə danışırsan sən? Az, nə özü əl qatmışsan, az? Tək tullanmayacaq ki, yanında təlimatçı da var da. Narahat olma, heç bəlkə yerə düşmədi. Nə gic-gic danışırsan, paşda tullanan yerə nə tər düşməsin? Ola bilsin, hava hücumundan müdafiə qüvvələri göydə zərərsizləşdirdi onu, hardan bilirsən? Naməlum obyekt kimi. Ay, buranı kim bağlamışdı? Alo, mərasim evdi. Allah qoysa axşama xeyir işimiz var. Axşama yasımız olacaq, zəhmət olmasa hazırlıq görərsiniz. Siz də paraşütdən tullanmağa gəlmişsiniz? Əlbəttə, elə təlimatçı mənəm də. Bəs anam paraşütdən kimdən tullanacaq? Kimsə ayaq yolunda bir saat ağzımı kilitləyib qalmışam içərdə. Aha, anam tullandı. Alo, axşamki yasımız təxirə düşür. Ləğv eləyin. Alo, heç nə təxirə düşmür. Qəbri biraz balaca qazın. Meyit də indi gətirirəm. İndi buyurun, Göyçay Gənclər Evinin sujetini şərh edər. Əlini yazməmiş, sizlə başlayaq. Bəyəndinizmi? Allah, nə deyim? Bayaqki Qobustanla bunda fərqdə Elə bilirəm, biraz fərq vardı, həqiqətən də. Bunlar da indiki zamanlar qaynanadan üzülmək üçün hər bir işlər atırlar. Hər indiki zamanda. Amma nəsib olmadı, indi yenə özü düşdü. Bir sözlə bəyəndiniz videonu. Bəs Əlniyaz müəllim? Orta. Əlniyaz müəllim, sizin fikrinizcə qaynanadan necə xilas olmaq olar? Qaynananı o həddə çatdırmaq lazımdır, xilas eləmək yox. Yəni, kürəkənin özündədir günah. Əlbəttə. Bəli, bəli, elədir. Afaq hanım. Necəsiz? Əla, səni görürəm, ümumiyyətlə, çiçəklərim açır. Bəyəndiniz Göyçay Gənclər Evinin sujetini? Bəyəndim. Aha. Uşaqlar zəhmət çəkiblər, aktor oyunu da var idi. Yəni, hadisə də var idi, Qobustandakı kimi. Coşqun məlim. Bəli. Mən danışmaq, yaloy püskürəcəksən. Yox, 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 normal idi. Yəni, əgər üzümüzdə təbəssüm yaratdılarsa, uşaqlar əməli başdı, yəni öz səviyyələrinə görə işdə təqdim elədilər, oyunda təqdim elədilər, məkanda təqdim elədilər. Biz burada, yəni, iki dəqiqəlik sujetdə hər şeyi gördük. Təbrik eləm uşaqları, yaxşı idi. Bəyəniz.